Səhərli izləyicilər, Qela Yunusun Alfa Cəsibə ilə bağlı açıqlaması ilə müəyyən qrup insanlar artıq bu fikirlərini bildiriblər. Təbii olaraq biz də müəyyən zaman kəsində Leyla haqqında da, onun ətrafı haqqında, eyni zamanda milliyyətcə erməni olan naşiyyəsinin haqqında təbii ki, sözlərimizi demişik. Ancaq keçik tərəfim Məhəmməd bəylə müsahib oldu və Məhəmməd bəy də fikirlərini bizimlə bölüşdü. Bu gün isə Azərbaycan Xalq Cəbhəsi Gəncə Şəhər Təşkilatının sədri Qafər bəylə müsahib olub Qafər bəyin fikirlərini sizlərə çatdırmaq istəyirik. Ona görə yox ki, yəni Alfaz bəy haqqında deyilən sözlərə biz nəyisə əlavə etmək və ya nəyisə demək. Çünki hər kəs hər kəsin kim olduğunu çox yaxşı tanıyır. Ancaq belə bir deyim var da, o kimisə dediyi sözün qarşısında söz deməyəndə bunların ayaqları yer alır. Odur ki, Bəxtiyar bəyin də fikirləri ilə izləyicilərini tanış etmək istəyirik. Bəxtiyar bəy, yəqin ki, yəni belə yunusun fikirləri sizə tanışdı. Yəni bu artıq Sevinç Osman qızının televiziyasında verdiyi müsahibədə Əlfəz bəyi üç halda günahlandırır. Biri agent, digəri bölgə ilə bağlı. Yəni və üçüncü isə Heydər Əliyev bilərəkdən, yəni hakimiyyəti bilərəkdən Heydər Əliyev öldürməkdən. Bununla bağlı fikirlərinizi bilmək üçün ki, maraqlı olardı. Əvvəla hər birinizə salamlayıram və bütün Mətləf bəy sizi, bütün Turan elinin kollektivini, eləcə də Turan elinin TV izləyicilərini hər birinə təşəkkürümü bildirirəm. Leyla Yunus çox böyük səhv edir. Ümumiyyətlə, bizim bu neçə illik təcrübəmizdədir. Hər kəsi biz müdafiə edirik, sonda düzdür, yaxşıları da olur, amma mankorları da olur. Məsələn, Leyla Yunus kimi, bildiyiniz kimi Leyla Yunus həbsdə oldu. Həbsdə olduğu müddətdə onu özü də bilir ki, demək, hər tərəfli müdafiə eləyə maddi və mənəvi dəstək olan və rəhmətli Əlfəz İlçibəyin yaratdığı Xalq Cəbhəsi partiyası, yəni partiya adından danışdıq. Bizim hər bir üzvlərimiz onun bütün məhkəmələrində iştirak elədi. Ona dəstək verdi. Əvvəla Leyla Yunusun dedikləri cəfəngiyyat iftiradan başqa bir şey deyil. Məsələn, o deyir ki, elə birinci, o siz dediyiniz üç versiyaları sürür ki, Moskvada KGB-nin agenti olub, çox səhv edir. Əgər Əbülfəz Elçibəy KGB-nin agenti idisə, niyə həbsdə qaldı, niyə həbs elədilər onu? Niyə məktəblərə buraxılmırdı? Nəinki ali məktəblərə, hətta orta məktəblərə belə? Gələcək, ona da gələcək. Məsələn, agent idisə, siz deyən kimi çox düz buyurdunuz, elə auditoriyam, onun yaratdığı təşkilat, bildiyiniz kimi, Əbülfəz Elçibəy bütün həyatını, gəncliyini Azərbaycan xalqının azad olmasını müstəqilliyinə sərf edir. Və KGB bunu milli xalq arasında da danışırlar. Ona hansı işgəncələr qaldı? Ağzının çırılmağı, mən bunu açıq deyəcək. Çünki bunu deməsən, o xalq bilsin ki, bütün o məhrumiyyətlər bu xalqın azadlığı uğrunda bu adama verilib. Necə ki, bu KGB-nin agenti idi ki, Moskvada, məhkəmədə o belə bir söz işlətdi. Rus hakimi buna sual verir. SSR kimi bir vətəninə niyə xain çıxdı? Çox cəsarətlə, bunu Sovetin devrində yaşayan insanlar çox gözəl bilir, cəsarətlə cavab verir ki, SSR mənim yox, sizin vətəninizdir, siz xain çıxmayın. Mənim vətənim ikiyə bölünmüş yaralı Azərbaycandır. Onun bu cəsarətli sözü, hətta sonradan Rus arxivlərində yazılıb ki, Rus hakimlərini də məhdəl qoymuşdu ki, bu qədər cəsarətli olasan. Xalqın, millətinin bu ikinci, qədər sevəsən. İkinci Heydər Əliyevin demək, Bakıya dəvət olunması, bunda da çox yanlışlıqlar. Müəyyən adamlar bilə-bilə susurlar. Axı, Əbülfəz Elçibəy Heydər Əliyevi yaranmış zərurətdən dəvət elədi. Əslində, hakimiyyəti bölürdü. Hakimiyyəti vermək yox, hakimiyyəti bölürdü. Bilirsinizmi, mən 1997-ci ilin mart ayında Kələkidə oldum. Kələkidə
Əbülfəz Elçibəyi Türkiyənin ən güclü təşkilatı olan MİT, yəni Milli İstihbarat Təşkilatı orada qoruyurdu. İndiki kimi də yadımdadır, həmin təşkilatın rəhbəri Haldun adlı bir şəxs idi. Demək, bir gün saza, sözə böyük həvəsi olduğuna görə rəhmətli Elçibəyin qardaşı Almurad bəy, ağa deyirdilər ona, o da dünyasını dəyişib, Allah rəhmət eləsin, amma Haldun Musa sağdır. Üçümüz də Almurad bəyin evində belə bir Almurad bəy məsələ danışdı. 17-sindən 18-inə keçən gecə Əbülfəz Elçibəyin otağında Etibar Məmmədov, yəni onun dediyinə görə mən deyirəm, onu necə deyib, elə də sizə çatdıram, sizin ekrana deyəcəm bunu. Əbülfəz Elçibəy, Əli Kərimli, Etibar Məmmədov, bir də Heydər Əliyev. Dördü də gecə saat 2-yə qədər Əbülfəz Elçibəyin otağında olur. Saat 2-də deyir, Əbülfəz Elçibəy onların susturub ki, məsələn, Etibar Məmmədov deyir, müdafiə naziri bunu qoyaq, nə bilim, Heydər Əliyev deyib, daxilişlər naziri filan kəsi qoyaq. Elçibəy də deyib ki, hər halda prezident mənəm, son sözü mən deyəcəm. Ondan sonra Əbülfəz Elçibəy dayandırıb o danışıqları, gecdi getmək lazımdır, səhər görüləsi işlərimiz çoxdur. Prezident aparatından çıxdılar deyib, Əbülfəz Elçibəy öz maşın karvanı ilə gənclikdəki qamətgahına gəlir, Əli Kərim də öz evinə gedir, Etibar Məmmədov ilə Heydər Əliyev, Etibar Məmmədovun qazotisprində gedilir. Həmin gecə şəhərə listovqalar dedi, paylanılmışdı. Həmin listovqalarda yazılır ki, etdiyi cinayətləri örtbastır etmək üçün Əbülfəz Elçibəy özünü intihar etmişdi. Bunu bilənlər bu barədə niyə danışmırlar? Axı bu çox şeydən xəbər verir. Həmin bax o bilən adamlar demək buna aydınlıq gətirsinlər ki, Heydər Əliyevi Əbülfəz Elçibəy demək bir hakimiyyətdə təmsil olunmaq üçün bu işlərə vətəndaş müharibəsinin qarşısını almaq üçün dəvət elədi Bakıya. Burada hər şey aydınlıq gəlir. Hakimiyyəti vermək üçün yox, hakimiyyəti bölmək üçün dəvət. Qətiyyən hakimiyyətin verilmə söhbəti yox idi. Həmin listovqalardan sonra Əbülfəz Elçibəy özdə Almurad bəyin deməyinə görə Türkiyənin başçısı o zaman Süleyman Dəmrəlidir. Süleyman Dəmrəlin göstərişi ilə ölkəni tərk elədi, Naxçıvana getdi. Bəs üçüncü məsələ, yəni belə deyək də bölgə ilə bağlı, güya ki, Əbülfəz Elçibəyin kadrları bölgə, amma bizə məlum olan, yəni görünən kadrların birini də bölgə söhbət edir. Bilirsinizmi, mən bütün o hadisələr 88-ci ildən bu yana nə hadisələr baş veribsə, hamısı bir lenta kimi mənim gözümün qabağındadır. Məsələn, siz də həmin vaxtı demək hərəkətçi olmuşsunuz, o işin içində olmuşsunuz. Əbülfəz Elçibəyin axranasının rəhbəri Zirəddin idi, Gədəbəyli idi. Prezident qvardiyasının komandiri, məsələn, Tahir Məmmədov Gədəbəyli idi. Başqa bir dənə nazir göstər. Ən çox kadrlar çox qəribə idi ki, o zaman həqiqətən yox, indi bu bölgələ, bölgə söhbəti, Naxçıvan, Əbülfəz Elçibəyin bir qohumu hansı bir vəzifədə oldu, mənə desinlər ki, Əbülfəz Elçibəyin bir qohumu prezident olduğu devir, ya biznesinə məşğul oldu, ya da ki, hansısa bir böyük vəzifə tutdu. Bu mümkün deyildi. Ona görə çox səhv eləyib Leyla Yunus, səhvini də başa düşsə də artıq gecdi, nankorluğunu boynuna alsın. Bu var. Mən inanmıram ki, çörəyi dizinin üstündə olan kəslər hər hansı bir nankorluğunu yəni boynuna alar. Təbii ki, keçən dəfə Məmməd bəy də fikirlərini dedi. Məmməd bəy, əlavəz varmı? Bəli. Əvvəl də hamını salamlayacağım, bütün televiziya tamaşaçılarını. Sizə də təşəkkürüm bildirirəm mətləbdə. Çox sağ olun. Bütün kollektivimlə bərabər sizə təşəkkürüm. Bəxtlər Bəxtiyar bəy dedi, Əbülfəz Elçibəyin, mən keçən səbəbdə çıxışım da dedi, aciz olmasından, qorxuq olmasından, əlindən ayent olmasından bəzi söhbətlər də gedir. Bəzi söhbətlər yaranır və Leyla Yunus da nəyin xatirinəsi bundan demək olar ki,
gözəl istifadə edir. Nəyinsə xatirinə. Bir dəfə çatdı. Mən bəxtlər bu sözdür. Mən sizdə dedim bunu. Keçən səfərdə dedim. Hə, bu söz Elçi bəy, hələ atasını qoyuram qırağa. Elə bir süd əmib ki, o süd aslan sütü. Aslanın da etkəyi dişisi olmaz. 50 yıldaş o süddən qidalanır. Qanı onsuz da aslan qanadır. Əlbəlfəz Elçi bəy çox səsarətli, çox qoxma, çox təvəzzəkar, çox sadə. Hamı bilir bunu. Şəhidlərlə qəbrə girirdi. Dəfn olunurdu. Yetimlə sevinərdi, gülərdi, ağlayanda ağlayardı. Əbülfəz Elçi bəy ölümü gözünü dik baxa-baxa gedirdi. Həməşə dik baxa-baxa gedirdi. Və əlavə olaraq qeyd edirəm ki, səhərli izləyicilər, dünyada az-az prezidentlər var ki, onlar öləndə borc üçündür. Və diqqətinizə çatdırım ki, həmin prezidentlərin biri də Əbülfəz bəy idi ki, öz şəxsi maşınını çatdırıb, həmin borcu, yəni Türk millət vəkilinə ödənilməsi bərabərdə vəsiyyət etmişdi, amma həmin Türk millət vəkili o pulu istəməmişdi və onu böyük bəyin müalicəsinə özü bilərəkdən yəni xərcləndiyini bildirmişdi. Bu tək-tək olan hadisələrdir. Bəli, Əbülfəz Elçi bəyin rezidentlikdən sonra da belə ev olmamışdı. Ona sonradan verildi. Əbülfəz Elçi bəy nə tər QQB-nin agenti idi, nə tər Rusun agenti idi ki, hələ Almaniya Demokratik Respublikasında, Almaniya Federativ Respublikası birləşməmişdən qabaq, Almaniya Demokratik Respublikasından qorşun çıxmamışdan qabaq, Azərbaycanına Sovet Rusiyası icra edildi. Hər agenti. Əbülfəz Elçi bəy neynəməli idi? Heydər Əliyev hakimiyyət Heydər Əliyev hakimiyyət. Neynəməli idi? Hakimiyyət təhvil verilməyir, təxlarsız gözəl bir söz edin. Hakimiyyət bölüşdürülməliyiz. Məhmət əli, sözünü kəsirəm, istəyirli izləyicilər, yəni o zaman, belə deyək ki, yəni bu tarixi hadisələrə bələd olan insanlar bilir ki, Heydər Əliyevin Azərbaycana çağırılmasında birinci olaraq, ilk olaraq, yəni o şeyə əksinə çıxan və o ümumiyyətlə Heydər Əliyevin Azərbaycana çağırılmasını istəməyənlər biri və birincisi eləməz Əlfəz bəy. Qaldı Heydər Əliyevin hakimiyyətə gəlməsi, Heydər Əliyevin statusu addım artıq gəlir. Keçən səbəb edilmiş, Heydər Əliyevin hakimiyyətə gəlməsinə yeni müsabət qazetini bizimlə Nesəncil idi, yadımdan çıxıb təxmin deyə bilmədim. 10 milyon dollar bitir Heydər Əliyevin hakimiyyətə gəlməsinə qoşuşdurmuş. Bəli, bitir özü etiraf elədi ki, bir sentin uğrunda Əbülfəz Elçi bəy qalarla mübarizə aparan 10 milyon yox, 100 milyon da xərcləyəsində. Niyə? Çünki 70 vaat gəlir əldə edir. Niyə xərcləməsin ki? Azərbaycanın xam malını alır, su qiymətini satır, bir benzinin litrini 1 euroya, 10 qəpik alır, 1 euroya da satır. 20 qat, 200 qat ortada qazanç var bunun, məbləğ var. Niyə eləməsin ki? Bunu eləyərdir, Heydər Əliyev də öz şapkasını götürürdü, burada nə var idi ki? 1969-cu ildən üzü bəri, yadınızda deyil, biz uşağımıza toy eləyəndə və ya yemək içmək alanda Ermənistana, Gürcistana gedirdik, yadımıza gəlir, deyil. Və hamı demirdi, Azərbaycan Brejnevin dilindən demirdi ki, amma Azərbaycan Şirov, Qışaqayət, Armeniya, Quruziya, Pamalagazina, yadınıza gəlmir. Gəlir, bunun hamısı yaddan çıxmıyıb axı. Və ya siyasət elə qurulmuş. Heydər Əliyev hakimiyyətə güclü gəlmədi. Qaldı Əbülfəz Elçi bəyin bəxtləri Bəxtiyar bəyin sözünə razı dedim, ağızdırdım, ağızdırdım, ağızdırdım. Bunların hamısı səbən söhbətlərdir. Əbülfəz Elçi bəy yüzdən çox nurani insan olub və saqqalı da çox sevdiyi üçün o saqqal saxlayıb. Saqqalı çox sevdiyi. Saqqal saxlayıb və dahi şəxsiyyətlərin hansının yüzündə saqqal olmuyor. Hamısı saqqallı olub, hamısı da nurani olub. Əbülfəz Elçi bəy pis adam olsaydı, pis kişi olsaydı, o nuranilik, o saqqala, o sifətə yaraşardımı? Leylə, bu televiziyadan sağa deyirəm, Əbülfəz Elçi bəyin verdiyi çörək saharam olsa. Leylə, bu televiziyadan sağa deyirəm, erməni ilə bir yaşlığa baş qoyub, nələrdən çıxanda, səhər durub Əbülfəz Elçi bəy haqqında fikirləşmək günə nədir, nə döyülür. Leyla,
sən Hollandiya keçən çıxışında dedim, niyə getmirsən? Sən Şalta Mamzov orada işləyir. Bax, ona görə getmirsən ki, sən orada. Sənin şaltan orada işləsən, sən o şaltanı, o şələni yerə qoymayırsan və qoyası da deyilsən. 1990-cı ildə üzübəri gizlin separat danışıqlarından hakimiyyətə gedən, agentliyi eləyən Leyla, sən Bünəbül Fəzəlisi bəyə heç bir mənəvi haqqın yoxdur. Bu günləri Əli bəyə də deyirlər belədir, bu günləri Gözəl xanıma da deyirlər belədir, Fuad bəyə də deyirlər belədir. Bu günləri ən son tələbəsi olan, Əbül Fəzəlisi bəyin ən son tələbəsi olan Əli Kərimli günün planşeti. Əli Kərimliyə baxın, Fəzəlisi bəyə qiymət. Bugün Milli Şuran başında duran Cəmil Həsənli Əli Kərimli cütlüyü, demək olar ki, Əli Kərimli Cəmil Həsənlidən cavandı, prezidir, enerjilidir. Əli Kərimli Əbül Fəzəlisi bəyin tələbəsi bu hakimiyyət üçün, bu hakimiyyətin qarşısında yeganə qorxu və təhlükə Əli bəyindir. Və bunu da kimsə desə ki, Milli Şura buradan gəldi, Milli Şura oradan getdi, özü üçün deyil. Milli Şura bu günləri Azərbaycanın gələcəyə ümididir. Başda Əli bəylə, Cəmil bəy olmaq şərtilə Milli Şura Azərbaycanın gələcəyi olduğu kimi mənəviyyatıdır və Əbülfəz Elçi bəy Milli Şuranın yaranması yox, AXC-nin yaranması yox, milli liderimizdir. İnqilabi rəhbərimizdir. Bu gün yenə inqilab olsa onun rəhbəri Əbül Fəzilçi bəy olacaq. Çünki onun ən son tələbəsi Əli Kərimli bu inqilabın rəhbəridir. Çox sağ olun, Məhmət bəy, dəyərli. Amma sən baladan sağsın. Paşa bəy, siz də AXC-də məclisin sədri kimi, yəni bu məsələ məclisdə çözülmək istəyirsiniz. Mən yenə də Turan TV televizyonlarına salam deyirəm. Çox sağ olun. Birinci, Əbül Fəzilçi bəy haqqında Margaret Thatcher'in çıxışını okudum, internetə girdim. O deyir, mən dünyada Əbül Fəzilçi qədər, bəy qədər humanist millətini, torpağını sevər, ikinci bir prezident görmədim. Bütün pullar bölünmüşdü, 60 sent pul qalmışdı ortada. Bunun mübahisə gedirdi, soruşdum ki, cənab prezident, İri pullar bölünüb, bəs bu 60 sent nədir mübahisə edirsən? Dedi, axı o pul mənim deyil, xalqın pulu. Xalqın pulu. Bəli, xalqa çatacaq neft pullarını Heydər Əliyevi Rus KGB-si xüsusi kəşfiyyatı gətirirdi hakimiyyətə. Bu hamiyə məlumdur, Şevarnadze Gürcistana, bu da bura gəlmədi. Və burada da Rus pərəst qüvvələr var idi, çaxnaşmalar salırlar, bundan da istifadə edir. Və eyni zamanda Süleyman Dolunan da deyir. Bəli, bəli, İranın da marağı var, çünki İrana da pul verilmirdi, Rusiya da verilmirdi, Türkiyə az verilirdi. Bunlar hamısı... Çünki Ecebe Turancı... Bəli, Turancı, bəli. Turan devlətinin, yəni bütün Türk dünyası üçün sevər bir insandır və bütün Türk dünyası onun üçün ən müqəddəs bir yer vardır, bu da Turancılıq idi. Yəni, Türk dünyası, Türk xalqlarının əzab, əziyyət çəkməsini istəmirdi. İstəyirdi, hamısı gözəl yaşasın, balaların gözlərindən yaş silinsin. Ən nəhayət, xalqın içərisində, yəni, Rus pərəst qüvvələrimiz çox idi. O devirdə Sovet devləti dağılmışdı. Sovet devlətində yaşayan hər bir insan elə KKB-nin agenti idi. Susurduqsa da sözümüzü demirdik, deməli, dövlət təhlükəsizlik orqanının içisi idi hamımız. Kim ki yüksək bir vəzifədə otururdu və bilərəkdən və bilməyəkdən. Amma Əbülfəz Elçi bəy o ağır vəziyyətdə ki, bunlara qarşı mübarizə aparıb sözünü deyirdi, mən alqışlayıram, kaş xalqımın heç olmasa bir 10 dənə elə bir evladı olaydı. Çox yox, 10 dənə. Onda mənim xalqım gözəl yaşayardı. Allah həmişə deyirəm, xalqıma gözəl insanlar bəxş edəndə Əbülfəz qədər, Şah İsmailim qədər müqəddəs bir insanlar versin, bu pərən düşmüş xalqını bir yerə yığıb birləşdirsin. Amin. Sağ olun, bəylər. Amma mən bir şey əlavə edim ki, tarix elə şəxsiyyətləri 100 ildə, bəlkə də 300-500 ildə tək-tək yaradır. Və o da bizim belə deyək, qismətimizə nəsib oldu. Təəssüflər olsun ki, biz zamanında Əlfəz bəyə yəni qiymət verə bilmədik. Çox təəssüf, amma hər halda onun hər zaman yeri görünür. Bir xalqın önündə getmək üçün, bir xalqın belə deyək, qarşısına çıxmaq üçün son belə bəlkə də 200-300 ildə getirəcəyimiz bir şəxsiyyəti biz
zamanında qiymətləndirmədik və təbii ki, tezdirdik. Allah, Allah rəhmət. Bütün şəhidlərimizə rəhmət eləsin. Əlfəz Yəcibəy də bu xalqın şəhidi idi, mən bunu tam səmiyyətimlə deyirəm. Bir ikən şəhidi. Çünki o insan nəinki şəhidlər, nəinki şəhid anasıylar, nəinki yetimlər, nəinki o belə deyək, küçədə ağlayan bir uşaqla ağlayıb, küçədə gülən bir uşaqla gülürdü. Allah qanı qanı rəhmət eləsin Əlfəz bəyə. Və sözün həqiqin mərasında bitdiyi andır. Mən tək bir şeyi xatırladım ki, o zaman İskəndər Həmidov həmin o Leyla Yunus barədə cinayət işi qaldıranda Əlfəz Yəcibəy buna qarşı çıxmışdı və onların nə dediyinə fikir vermədən yollarına davamı İskəndər bəydən yəni, tələb etmişdi. Budur. Hər halda belə nankör insanların, çörəyi düzünün üstündə olan insanların dediyi zaman-zaman yəni, belə deyək, deyilsə də amma ayaq tutması qeyri-mümkündür. Bir daha hər birinizə belə təşəkkür edirəm. Bizimlə bir yolu, biz də sizə təşəkkür edirəm. Sağ olun, gəncəmizə xoş gəlin. Allah Əlfəz bəyə, Allah Əlfəz bəy sevənlərə, Allah Əlfəz bəy o ideyalar uğrunda hərəkətdə olanlara, hərəkətə gəlmək istəyənlərin hər birinə can sağlığı versin. Mənəvi atamız Allah, mənəvi atamız Allah rəhmət. Allah rəhmət edirəsin. Sağ olun, Kur'an ERTV üçün. Qatləm əsəlli, Vahid Vəliyə. Sağ ol, sağ ol. Sağ ol, Allah razı olsun. Sağ ol, qardaş. Siz də sağ olun.